Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dünya bazarında neftin qiymətinin yüksəlməsi Azərbaycana əlavə gəlirlər gətirir. Bir qaz xəbər verir ki, bunu trendə Milli Məclisin deputatı Vüqar Bayramov deyib. Onun sözlərinə görə ilkin qiymətləndirilmələr göstərir ki, dünya bazarında neft qiymətinin büdcədə nəzərdə tutulandan 10 ABŞ dolları yüksək olması Azərbaycana 2 milyard manata yaxın vəsaitin daxil olmasına səbəb olur. O vəsaitin bir qismi dövlət büdcəsinə, bir qismi də dövlət neft fonduna daxil olur. Bu dövlət büdcəsindən daha çox vəsaitin sosial istiqamətdə daxil olmaqla müxtəlif istiqamətlərə yönləndirilməsinə imkan verir. 2022 və 2023-cü illərdə dünyada neftin qiymətinin baha olması sosial paketlərin dərinləşməsinə imkan verdi. Eyni zamanda işğaldan azad edilmiş ərazilərin yenidən qurulmasına və milli təhlükəsizliyimizin gücləndirilməsinə daha çox vəsait ayırmaq mümkün oldu. Bu baxımdan neftin qiymətinin artması sosial istiqamətə daha çox vəsait ayırmağa imkan yaradır, deyə deputat əlavə edib. Qeyd edək ki, 2023-cü ilin dövlət büdcəsində neftin bir barelinin qiyməti 60 ABŞ dolları dəyərində nəzərə alınıb. Hazırda isə dünyada neft qiyməti 75 ABŞ dolları civarındadır.